Salam xanım, maskanızı gündə neçə dəfə dəyişirsiniz? Yox, yox. 10 dəfə. Maskadan niyə düzgün istifadə eləməmisiniz? Salam xanımlar, maskanı gündə neçə dəfə dəyişirsiniz? Bilmirəm, yadımda deyil. Sağ olun. Maskadan niyə düzgün istifadə eləməmisiniz? Bilirsiniz də burnunuzu örtməlidir. Maskanızı gündə neçə dəfə dəyişirsiniz? Salam, maskanı gündə neçə dəfə dəyişirsiniz? Dəyişmirəm, sağ olun. Şəhərin ən mərkəzi küçələrindən birindəyim. Müşahidələrim nəticəsində onu deyə bilərəm ki, havanın soyuq olmasına baxmayaraq, burada yetərincə insan kütləsi var. Lakin koronavirusa yoluxanların sayı günü-gündən çoxalır. Sağalanların sayı isə azalmağa doğru gedir. Vətəndaşlar mütləq şəkildə gündəlik həyat vərdişlərimizə çevrilməli olan qaydaları unutmamalıdırlar. Məsələn, maskadan düzgün istifadə qaydalarını və ara məsafəni qorumağı. Odur ki, virus hələ bizdən yan keçməyib. O bizi unutmayıbsa, biz onu unutmayaq. Virusdan qorunma qaydaları deyəndə ağla ilk olaraq maska taxmaq gəlir. Həkimlər deyir ki, maskanı 1-2 saat arayla dəyişmək lazımdır. Çünki virus maskaya hopur və nəticədə yoluxma şansımız artır. Vətəndaşlar arasında sorğu apardıq. Kimi maskanı heç, kimi isə gündə bir dəfə dəyişdiyini deyir. Gündə maskanı neçə dəfə dəyişirsiniz? 2 dəfə. Bəs siz? 2 dəfə. 4-5 dəfə. Bəs siz? Mən 1-2 saatlıq çıxıram yəni. Bəzən 2 dəfə dəyişirəm. Mən məktəbə gedirəm. Məktəbdə 2 dənə maska qoyuram. İndi bunu dəyişmişəm məktəbdən çıxandan sonra. İndi bir də evə gedib dəyişəcəm maskamı. Həyətə çıxandan sonra, bayıra çıxandan sonra dəyişirik ya, istisna. Təzə maskadan istifadə edirik. Gündə əslində mən şagird olduğuma görə məktəbə gedib gələndən sonra heç arz etmirəm. Yəni məktəbdə də özümə bir belə aparıram. Yəni bir də artıq kimi artıq aparıram. Çünki məsələn ola bilər ki, düşə bilər yerə, nəsə ola bilər. Ona görə ikincində orada taxıram. 2 saatdan bir. Elə olur ki, 6 saatdan bir. Gündə hər gün dəyişirəm. Gün ərzində 2 dəfə. Gəzməyə çıxıb eləyəndə 3 saatdan artıq edirəm. Çünki onu ikinci, üçüncü dəfə istifadə edirəm. Daha çox qorxuludur nəinki belə. Yoluxanlarla sağalanlar arasında kifayət qədər ciddi fərqin olması məsələ ilə bağlı həyəcan təbili çalmağa əsas verir. Bəs artımın səbəbi nədir? Görülən tədbirlərin nəticəsində yoluxma sayı demək olar ki, çox aşağı səviyyədə, yəni statistika nəzər salsam müşahidə olunurdu və sağalanların da sayı artan templə gedirdi. Demək olar ki, aktiv xəstələrin sayı çox azalmışdı və bu da biz də artıq ümid verirdik ki, Azərbaycanda biz artıq demək olar ki, COVID-ə qalib gəlirik. Ancaq çox təəssüf olsun ki, son günlər biz müşahidə edirik ki, yəni COVID-də artım tempi müşahidə olunur insanlar arasında. Burada demək olar ki, mən hesab edirəm ki, birinci növbədə əsas səbəblərdən biri ehtiyatsızlıq və məsuliyyətsizlik. Bundan başqa maskalarda bildiyiniz kimi istifadənin özündə də gigiyen qaydalara riayət etmək lazımdır. Yəni maska tez-tez dəyişilməlidir. Bu ildə yəni ehtiyatlı olmaq lazımdır bayram günləri. Bu adət-ənənələri yəni dayandıraq. Fərzə ailə şəklində qeyd edirək. Hər biri təbii ki, bayramı qeyd etmək lazımdır. Və ancaq o hansı ki yəni tövsiyə olunmayan qaydalar var, onu gözləmək lazımdır. Xüsusilə bu bayram günlərində təbii ki bizim marketlərimizdə, ictimai yaşayış obyektlərində də insanlar üst tutacaqdır. Burada xüsusilə özünü qorumaq lazımdır. Xüsusilə ara məsafəsi gözlənilməlidir. Maskalar daimi dəyişilməlidir ki, yeni qaydalardan istifadə olunmalıdır. Yəni bütün bu sadə, əslində sadə bir üç qayda var. Biz bunu gözləsək, hesab edirəm ki, COVID-19-a biz qalib gələcəyik. Gəlin son 4 gün ərzində müşahidə olunan yoluxma dinamikasına nəzər salaq. Əgər yoluxanların sayı mart ayının 8-də 195 idisə, növbəti gün 297, daha sonra 515, mart ayının 11-də isə 608 olub. Sağalanların sayı bu müddətdə 71, sonrakı günlərdə 126, 201 və 128-dir. Göstərilən bu rəqəmlər koronavirus bəlasının hələ də bizdən yan keçmədiyini bir daha sübut edir. Karantin qaydalarına yumuşalmalar tətbiq olunduqda vətəndaşlar virusu heçə sayırlar. Lakin artıq buraxılan səhvləri təkrarlamamaq mütləqdir. Əks halda yenidən sərt karantinin tətbiq edilməsi qaçılmazdır. Virusa qalib gəlmək üçün məsuliyyətli davranmalı, karantin qaydalarına riayət etməli və peyvənd olunmalıyıq.